Salam əziz dostlar, kanalımıza xoş gəldiniz. Qarabağ döyüşləri zamanı Azərbaycan ordusunun komandiri Tehran Məlsumov Paşinyana öz ürək sözlərini dedi. Komandirimizin həmin görüntülərini indi sizlər üçün təqdim edirik. Buyurun, siz də həmin görüntüləri izləyin dostlar. Allah bütün hərbiçilərimizə can sağlığı versin və Allah hamısını qorusun. Gəlin. Gəlin uşaq, sağa sola gəlin. Komutan, buradan Paşinyana demək istəyir. Ona demək istəyirəm ki, onun ki o çıxışı var ki, Azərbaycan xalqı, milləti qorxaqdır. Biz ona sübut edirik ki, Azərbaycan xalqı və milləti cəsurdur, igiddir, qəhrəmandır. Və kim qorxaq olduğunu ona ispat edirik və sübut edirik. Hərəkətimizdə...